İndi təqdim edəcəyimiz süjet vətən müharibəsində qəhrəmanlıq göstərən igid sabitimiz Emin Süleymanov haqqındadır. Xidmət etdiyi hərbi hissənin artilleriya minatan batareyasının komandiri olan mayorun keçdiyi şərəfli döyüş yolunu birlikdə izləyib, birlikdə qürur duyacaq. 44 yaşlı mayor Emin Süleymanov ömrünün 25 ildən çoxunu hərbi ilə bağlayıb. O, artilleriya üzrə Ali Hərbi Məktəbi başa vurduqdan sonra şərəflə öz sahəsi üzrə minatan batareyasında xidmətə başlayıb. Xidməti dövründə nümunəvi, intizamlı, eləcə də sərras atıcı olan Emin Süleymanov aprel döyüşlərində əsr qəhrəmanlıq göstərib. Düşmənə sarsıdıcı zərbələr vurub. Onun bu xidmətləri Müdafiə Nazirliyi tərəfindən fəxri fərmanlarla qiymətləndirilib. Vətən müharibəsi başlayanda isə mayor Murovdağ yüksəkliyi, Füzuli, Xocavənd, Laçın ətrafında gedən döyüşlərdə igidlik göstərib. Ağır döyüşlərin getdiyi Şuşa igidi şəhidlik zirvəsinə ucalıb. O atıya qarşı, anaya qarşı, torpağa qarşı o qədər gözəl xasiyyətli, o qədər mehriban. Deyirdim ki, bana müharibədir, mən necə olacağım? Deyirdim, mama, mən gedməyim, o gedməsin, bəs kim geçsin, deyirdim. Bəs vətənin o, bəs biz eləməliyik də vətən. Balam vətən yolunda gedir. İşlədiyi hərbi hissədə böyük hörmətə malik olan bir insan, qüsursuz xidmətləri ilə fərqlənən, necə deyim, ailə canlı, anaya böyük hörməti. Yəni ki, burada bu elə bir demək istəyirəm ki, bu elə bir zirvəyə ucaldı ki, bax burada hər bir xarakteristikası artıq məlumdur ki, necə bir insan olur. Əsl hərbiçi idi. Ölümündən sonra cəsur döyüşçü, igidliyə görə və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilən qəhrəman zabitin keçdiyi şərəfli yol onun övladları üçün də əsr qəhrəmanlıqdır. Oğlu Bəhmən və qızı Emilia bütün Azərbaycan xalqı kimi ataları ilə fəxr edirlər. Müharibədən iştirak etdiyini deyirdi, necə iştirak edirdi. Əsgərlik qorumasını deyirdi. Mənə tam aliyə qarşı çox diqqətli olub, vətənə onun da çox diqqətli olub. Ona görə şəhid olub bugünkü gün. Mənim fikrimdə inşallah atam kimi hərbiçi olum. Həmişə ona baxanda qəhrəman görürdüm. Həmişə öz işinə çox vaxt aparırdı. Amma ailə canlı idi və bizi də çox sevirdi. Həmişə istəyirdi ki, biz çox vətənə xeyirli bir övlad olaq. Şəhid zabitin övladları ərazi bütövlüyü bərpa olunan azad, süveren ölkənin bir vətəndaşlarıdır. Bunu Emin Süleymanov kimi şəhidlərimiz qanları və canları bahasına bizə bəxş ediblər. Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Gəncə. Ona görə də istənilən haqq ödənilə bilər, amma canın və qanın haqqını ödəmək qeyri-mümkündür və hər zaman vurğuluyuram bunu efir vasitəsilə. Biz axirətə qədər nə qədər çalışsaq, vuruşsaq, çarpışsaq, nə edirsə etsək, yenə də o canların bahasını ödəyə bilməyəcəyik və biz onların haqqlarından çıxa bilmərik. Yerləri behişt, məkanları cənnət olsun zaten elədir, onlar çünki ən ali məqama yüksəliblər.